Xalqlar Dostluğu Elşən Süleymanov 148 ünvanında məskunlaşan bir qrup məcburi köçkün və yerli əhali yolları bağlayaraq icra hakimiyyətinə etiraz edərək prezidentdən və vitse-prezidentdən kömək istəyiblər. Onlar yaşadıqları vəziyyətdən, şəraitdən narazıdırlar. Həmin görüntüləri təqdim edirik. Siz bir yol bağlıyorsunuz? Bağlamaq üçün deyirlər, qanundan kənardır. Bəziləri qorxur, çəkinir işini itirməklə. Gözüb bağlayırıq, şoferlərin işin qaydaları pozulur. Amma məcbur o qaydaları pozmağa ki, bizə baxsınlar. Biz kömək gözləyirik, xahiş edirəm. Mənim səsimi dövlət başçısı, Mehriban xanım, bütün dövlət işində işləyən yaxşı məmurlardan xahiş edirəm, bizə kömək edir. Kömək edir. Bu qədər zamanda işinlən gedir, yolları kəsmişir. Bu düzgün deyil. Mən başa düşürəm. Kimin yolunu gecikdirirəm sən. Amma biz kömək gözləyirik, başqa heç bir şey. Evlərə də bir dənə çəkin şeyin olarsa gəlməyəcək. İkinci xoş gəlmişsiniz, bala. Qoy. İşığı vurum gəl, bax. Bura bizim hamamımız tualetdir, ta üzündən ilaq da. Hamam zadı, bax gör nə gündə, yoldaşım xəstədir, özüm zəncirlan qaçqırıram. Yəni bu balaca bir yerdə qaçır. Hə, hə, hə. Üçbaş ailəyik, oğlum. Üç başlıqlar da, üç nəfərik. Hə də, işləyir, bağba kimi işləyir. Mən özüm də işsizəm, xala qurban, gəlin qızım. Bax, görürsən vəziyyətimizi, deməyə ehtiyac yoxdur, bax, sudur. Çəkin onları, xahiş edirəm. Valla, bizim prezidentimə mən birinci təşəkkür edirəm, kommunalımızı verib. Amma ev cəhətdən biz əzab çəkirik. Ta bıçaq dirənib bura. 25 ildə tarcaya dözmüşük, dözmüşük. Bu da, məsələ gəlib çıxıb, bu da, belə də görürsən, xala qurban. Mən gələnlər səhər, hələ nöybazı gözgün. Biz də neçə ildir qaşqın gələndə bax bu binada məskunlaşmışıq. Vallah, billah, yaşaya bilmirik, həyatımızdan bezmişik. Uşaqlarımıza bizə yox, bizim övladlarımıza yazıqları gəlsin prezidentimizin. Yazıqı gəlsin bu balacalara, bax bu uşağa gələcəyin əsgəridir. Burada yeri cəmaat da yaşayır, qaçqın da yaşayır, hər rayondan yaşayırlar, hər bölgədən var burada. Bu hər bölgənin cəmaatını evlə, eşinlə təmin eləməlidir. Biz bu dövlətə inanırıq və dövlət də bizə gün ağlamalıdır. Bizə kömək istəyir yollardan. Xahiş edirik. Biz nədir, indi biz yaşayış yeri istəyirik özümüzdə. Biz burdan bizə bildiriblər ki, yola çıxsanız pis olacaq. Biz qorxuruq. Kim deyib ki, sən? İcra hakimiyyətinə deyiblər ki, yola çıxmayın. Amma bizi qorxu içində biz heç bir televizor kanalına sözümüz deyə bilmirik, heç biri çəkmir. Ancaq tərifləsək bizi çəkəcəklər, tərifləməsək bizi çəkməyəcəklər. Bir dənə sizlərsiniz, biz sizə inanırıq, bizim sözümüzü çatdırın bütün Azərbaycan Respublikasına.